Mövzunu studiyamızın qonağı Azərbaycanın birinci vitse prezidentinin köməkçisi Əmin Hüseynovla davam etdirəcək. Əmin müəllim, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm, xoş gəldiniz. Əmin müəllim, prezident İlham Əliyevin yanında sosial iqtisadi sahə ilə bağlı keçirilən müsahibələrdə səsləndirilən rəqəmləri biz təhlil etdikdə, bu gün Azərbaycan iqtisadiyatında əhəmiyyətli inkişaf proseslərinin getdiyini görürük. Ümumiyyətlə necə düşünürsünüz? Bu proseslər, bu meyllər dayanıqlı inkişaf mərhələsinə keçid üçün kifayət qədər zəmin yaradırma? Çox sağ olun, Ağaməmməd. Mən əslində xatırlatmaq istəyərdim ki, müsahibədə cənab prezidentin də qeyd etdiyi kimi, həqiqətən Azərbaycan iqtisadiyyatında güclü ə, inkişaf meylləri müşahidə olunmaqdadır. Yəni iqtisadiyyatın hansı sahəsinə baxsaq, bu gün həmin meylləri biz ə, şahidə oluruq. Yəni həm ümumdaxili məhsulun artım tempi, həm qeyri neft sektorunda ümumdaxili məhsulun artım tempi, həm ə, demək iqtisadi müxtəlif sahələrində əmək təsərrüfatı, xüsusilə bitkiçilik sahəsində ə, və yaxud ə, investisiyaların həcmində biz bu inkişaf templərinin, ə, bu inkişaf meyllərinin şahid oluruq. Eyni zamanda ə, iqtisadi göstəricilərlə yanaşı ölkənin sosial göstəriciləri də kifayət qədər sabitdir, çox güclü ə, zəmini var. İnflyasiya aşağıdır. Əhalinin pul gəlirlərinin nominal artım tempi inflyasiyanı 2.5 3 dəfə qabaqlıyor. Yəni ölkənin rifah göstəriciləri də güclüdür. Ehtiyatlarımız, valyuta ehtiyatlarımız əhəmiyyətli ə, belə deyək ki, səviyyədədir və təkcə bu ilin altı ayında cənab prezidentin də qeyd etdiyi kimi 4 milyard dollara yaxın ehtiyatlarımız artıb. Ümumilikdə baxdıqda həqiqətən bu ə, belə deyək müsbət meyllərin şahidi oluruq. Amma bu meyllərin həmçinin nə demək ə, səbəbi onun ə, belə deyək zəminində əsasında Ölkədə həyata keçirilən geniş miqyaslı islahatlardur. Bu gün iqtisadiyyatın hər sahəsinə baxsaq, biz həmin islahatların şahidi oluruq. Yəni innovasiya sahəsindən tutmuş, ə, demək ki, kiçik və orta sahibkarlığın inkişaf etdirilməsi, ə, investisiyaların, infrastruktur investisiyaların həyata keçirilməsi, kənd təsərrüfatı, ə, demək ə, sosial sahə vergi və gömrük sahəsində aparılan islahatlar, yəni bütün bu geniş miqyaslı islahatların əslində ə, belə deyim, məntiqi nəticəsidir ki, bu ə, inkişaf meyllərinin şahid oluruq. Mən ə, bu il ərzində, xüsusilə də keçənin ikinci yarısı və bu il ərzində baş verən ə, üç mühüm islahatı xüsusi vurğulamaq istəyirəm Hı -hı. ki, bu məs ə, müşavirədə ə, demək müvafiq ə, dövlət qurumlarının rəhbərləri ə, bu barədə xüsusi məruzə elədilər. Bunlar ilk öncə sosial sferada sifara, sosial sferayla bağlı islahatları mən qeyd etmək istəyirəm. Bu bizim vətəndaşların, əhalinin böyük kütləsinə şamil olan islahatlarda çox vacib məqamları qeyd etmək istəyirəm. Bu ilin əvvəlindən cəhab prezidentin təşəbbüsü ilə, rəhbərliyi ilə həyata keçirilən iki mühüm sosial islahat baş verdi və bu islahatların əslində ümumi nəticələrini sizə qeyd etmək istəyirəm. Yəni ümumi sosial islahatlarla bağlı əhatə dairəsi əhalinin 4.2 milyon nəfər əhalinə əhatə edən bir sosial islahat paketləri reallaşdırıldı. Bu islahatlar çərçivəsində 2019-cu il ərzində 2.13 milyard manat vəsait bir hissəsi xərclənib artıq amma digər hissəsi ilin sonuna qədər xərclənəcək. Gələn il düşünsə 3 milyard manata yaxın vəsait xərclənəcək. Eyni zamanda əmək haqqı və pensiyalarla bağlı Mən islahatları xüsusi vurğulamaq istəyirəm. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səhil Babayev dünən müşavirədə məruzə etdi. Həm minimum əmək haqqlarının artırılması, həm minimum pensiyaların artırılması nəticəsində Azərbaycan alıcılıq qabiliyyəti paralelində görə bu gün MDB məkanında müvafiq olaraq 2-ci və 1-ci yerlərə çıxmışdır. Yəni bu artıq ölkənin tamilə sosial ə ə rifah səviyyəsinin tamamilə yeni bir keyfiyyət səviyyəsini göstərir və nəticə itibarı ilə bu gün biz həm bu məylləri muavinatlarda biz müşahidə elədik, yəni muavinatların artırılması, müxtəlif ə, sosial xarakterli islahatlar, o cümlədən dost mərkəzinin istifadəyə verilməsi. Bilirsiniz, dünənləri mərzə olundu bu barədə. Ə, artıq 2 ay ərzində 15 minindən çox vətəndaşımıza dost mərkəzi ə, xidmət eləyir və orada məmnunluq səviyyəsi bunu mən xüsusi vurğulamaq istəyirəm 93 faiz səviyyəsindədir. Hı -hı. Və ə, sözsüz ki, burada digər islahatları mən qeyd etmək istəyirəm. Pensiyaların avtomatlaşdırılması. Təsəvvür edin, pensiya yaşını çatmış əhalinin 70 faizi artıq bu pensiyası avtomatik elektron şəkildə ə, baş verir və heç yerə getmədən ə, bütün bu ə, proseslər təmin olunur və rahatlığı təmin olunur. Eyni zamanda dost iş mərkəzi ilə bağlı qeyd etmək istəyirəm. Bu, demək, bu ilin 6 ayı ərzində 38 min nəfərə demək ödənişli bir iş imkanı təmin olunmuşdur ki, Sosial fürs ki bu da əhalinin sosial rifahını artıran ə, amillərdir. Ə, digər çoxlu tədbirlər olub. Bunların arasında ünvanlı sosial yardımların artımı, ə, şəhid ailələrinin bir dəfəlik müavinətlərin verilməsi, müxtəlif güzəştli kateqoriyadan olan insanlara ə, mənzillərin və avtomobillərin təminatı və bir çox digərlərini qeyd etmək olar. İkinci mühüm islahat sahəsi vergi, gömrük sahəsində. Xüsusilə mən burada vergi islahatlarına qeyd etmək istəyirəm. Bilirsiniz ki, bunun əvvəlində çox mühüm vergi islahatları vergi sahəsində islahatlar həyata keçirilib. Bu islahatların ən vacib məqsədi kölgə iqtisadiyyatına qarşı mübarizə aparılması, eyni zamanda demək vergi inzibatı başlığının təkmilləşdirilməsi, həmçinin təsərrüfat subyektlərinin vergi yüklərinin nisbətən həcmətli dərəcədə yüngülləşdirilməsi olmuşdur. Və nəticələr artıq 6 ay ərzində olan nəticələr artıq göz qabağındadır. Yəni istər şəffaflashtırma ilə bağlı, istər vergi daxil olmaları ilə bağlı biz bu rəqəmləri mən sizin diqqətinizə çatdırmaq istəyirəm. Şəffaflashtırma ilə bağlı bir neçə rəqəmi sizin diqqətinizə çatdırım. Məsələn, pərakəndə ticarət dövrüəsində Bu ilin altı ay ərzində 35 faizlik bir artım müşahidə olunub. İyaşa dövrəsində 26 faizlik artım müşahidə olunub. Aktiv əlavə dəyər vergisi ödəyicilərinin sayı 40 faizə qədər artıb. Bu aktiv obyektlərə sahiblərin 14 faiz artıb. Və ümumiyyətlə mən bir şeyi qeyd eləyim, əmək müqavilələrinin sayında böyük artım var. Ümumiyyətlə iqtisadiyyat üzrə bu artım 110 min ə saya çatır. Amma məsqe neft sektorumuzda biz 77 min ə, ə, əmək müqaviləsinin sayında artım görürük. Həmçinin bu ə, təkcə kəmiyyət göstəricilərində deyil, həmçinin bu ə, demək müəyyən tədiyə növləri üzrə də biz bu göstəriciləri görürük. Yəni ölkədə əsas iki ə, həcminə görə ən böyük tədiyə növü əlavə dəyər vergisi və mənfəət vergisi və bunların hər ikisinin üzrə mühüm artımlar var. Təsəvvür edin, əlavə dəyər vergisi üzrə dövrə 18% artıb daxil olmaqla. Mənfəət vergisizlə 30% yaxın artıb. Aksiz dərəcələrinə görə hərcə 4.8 dəfə dövrü artmışdır. Bütün bunların nəticəsində vergi daxil olmaları, xüsusilə də qeyri neft sektorundan vergi daxil olmaları proqnozda qarşı çox böyük müsbət nəticələr qeydə alınmışdır. Vergi daxil olmaları 8.8% proqnozu üstələmişdir. Gəlinə sektorunda isə bu göstərici demək 14.13% artımla proqnozu 12% üstələmişdir. Həmin bu belə deyək meylləri biz təkcə vergi daxil olunanlarda deyil, digər məcburi dövlət sosial sığorta yığımlarında və işsizlikdən sığorta yığımlanırda müşahidə edirik. Və nəhayət üçüncü islahat sahəsini mən xüsus vurğulamaq istəyirəm. Bu da ölkə əhalisinin belə deyək məşğul olduğu 40%-inin məşğul olduğu Böbəl sektorda bu kənd təsərrüfat sektorundan gəlir və dünənki müşavirədə Kənd Təsərrüfat Naziri İnam Kərimovun qeyd etdiyi kimi bir neçə çox mühüm islahat həyata keçirilir. Bunlardan ən vacibi ə, demək ə, kənd təsərrüfat texnikasına insanların əl çatanlığının artırılmasıdır. Ə, artıq ə, kənd təsərrüfat texnikasını təchiz edən bir şirkət deyil Bütün şirkətlər ə, bu texnikanı tətbiq etməkdə sərbəsdilər. Fermer kəndli təsərrüfatı istədiyi şirkətdən bu texnikanı ə, dövlətin təqdim etdiyi güzəştlərlə əldə edib ondan istifadə edə bilər. Sözsüz ki, bu da texnikanın qiymətində əhəmiyyətli ucuzlaşmaya gətirib çıxarır və müşahidə etdiyimiz ə, statistika göstərir ki, bu dövr ərzində texnikanın qiymətində 30% yaxın ucuzlaşma baş verir. Eyni şeyi biz gübrəyən əlçatanlığında deyə bilərik. Gübrə çox vacib bir a, demək məhsuldur. Çünki məhs, məhsuldarlığın artımında və məhsul buraxılışında onun rolu böyükdür. Digər islahat elektron kənd təsərrüfatı sisteminin yaradılmasıdır ki, bu sistem vasitəsilə artıq bütün kəndli fermer təsərrüfatları qeydiyyata düşür və bu qeydiyyat vasitəsi ilə onlar öz məhsul göstəricilərini, məsuladlıq göstəricilərini sistemə daxil edirlər və nəticədə yeni, e, belə deyək, müxtəlif təşviq mexanizmlərindən bəhrələndə bilirlər. Və nihayet üçüncü ən vacib bəlkə də islahatlardan biri yeni subsidiya sisteminin yaradılmasıdır. Bilirsiniz ki, bir e, çox, yaxın e, bir neçə həftə bundan qabaq cənab prezident tərəfindən yeni subsidiya sisteminin, e, demək, qəbul olunması ilə bağlı fərmanı imzalanıb bu subsidiya sistemi artıq elektron kənd təsərrüfatı sistemində qeydiyyata düşmüş ə, demək fermer kənd təsərrüfatlarına veriləcəkdir və onlar ə, artıq ə, bunun nəticəsində ə, həm əmək məhsudarlığının kənd təsərrüfatında həm ə, kənd təsərrüfatının ixrac potensialının artırılmasına, həmçinin məşğulluğun artırılmasına böyük təkan verəcəkdir. Bu qeyd etdiyim bütün bu islahatlar ə, sözsüz ki ə, həmin o sizin dediyiniz ə, dayanıqlı inkişaf modelinə keçmək üçün kifayət qədər güclü bir zəmin yaradır və cənab prezidentin də qeyd etdiyi kimi bizim məqsədimiz innovasiyalı müasir idarə etməli və ə, liberal bir iqtisadiyyat modelinə keçiddir. Bu hədəflər bəllidir, bu hədəflər strateji yol xəritəsində də qeyd olunub. Ona görə məhsul edirəm ki, kifayət qədər güclü zəmin var bunun üçün. Ha, aydındır. Əminəm, bu gün bizim üçün əsas hədəf ölkəyə xarici investisiyaların cəlbinin sürətləndirilməsidir. Ölkə iqtisadiyyatının liberallaşdırılması istiqamətində aparılan islahatlar necə düşünürsüz? Azərbaycanın xarici investisiyaların ə, cəlb edilməsinə necə təsir edəcək? sözsüz ki çox müsbət təsir edib və edəcək də. Mən ə, sadəcə sizin diqqətinizə çatdırmaq istəyirəm ki bu ilin 6 ay ərzində ölkə iqtisadiyyatına hərçə 3.6 milyard dollarlıq xarici investisiya cəlb edilib. Ümumiyyətlə mən deyə deyim, Azərbaycan həmişə xarici investorlar üçün çox maraqlı bir məkan olub. Və ə, biz bunu müxtəlif demək tədbirlərdir. Bunun şahid oluruq. Cənab prezidentin və xanım birinci vitse-prezidentin xarici səfərləri zamanı onlarla görüşmək istəyən və bu marağı ifadə etmək istəyən çoxlu sayda xarici iş adamları var. Biz buna şahid olmuşuq. Təkcə bir faktı deyim, keçən həftə, bir neçə həftə bundan qabaq Fransa'nın işə götürənlər assosiasiyası, böyük bir assosiasiyadır. Onlar Azərbaycana böyük bir 72 nəfərdən ibarət bir nümayəndə heyətinlə gəlmişdilər və cənab prezidentlə də görüşdülər, xanım birinci üzeyir prezidentlə də görüşdülər və Azərbaycana investisiya qoymaqda, Azərbaycan iqtisadi əlaqələrinin gücləndirilməsində maraqlı olduqlarını qeyd edədilər. Lakin mən burada ə, həmçinin sizin ə, diqqətinizi ümumiyyətlə dünyada gedən geosiyasi proseslərə cəlb eləmək istəyirəm, çünki istərsiz deməs Azərbaycanın investisiya cəlbciliyi tək, tək Azərbaycanın özündən asılı deyil və e, burada bunu mən xüsusilə vurğulamaq istəyirəm ki, bu gün dünyada gedən proseslər e, Azərbaycanın investisiya cəlbediciliyini daha da artırır. Və e, xüsusilə burada Azərbaycan coğrafi mövqeyi, yəni şərq-qərb dəhlizinin e, ə, əhəmiyyəti xeyli güclənir və e, burada e, demək ki, böyük dövlətlər Ə, istər ə, Çində, istər ə, Avropa zonasında çox böyük ə, maraqlar ə, ifadə edirlər iş adamları və mən ümid edirəm ki, Ələt Azad İqtisadi Zonasının de. işə başlaması ilə, fəaliyyətə başlaması ilə əlaqədar bu cəlbediciliyi daha da yüksəldəcək. Bütün bunları deməklə yanaşı, Naüm Qaləm, çox vacib bir məqamı mən vurğulamaq istəyirəm. Əlbəttə xarici investisiyalar vacibdir. Biz ə, beynəlxalq iqtisadaya inteqrasiya olmalıyıq və bu güclənməlidir. Lakin biz eş də ə, yerli sahibkarlığı unutmamalıyıq. Yəni xüsusilə önəmli məsələ yerli sahibkarlığın, kiçik və orta sahibkarlığın dəstəklənməsidir. Ki bunu da cənab prezident məshavirədə xüsusi vurğuladı və bu sahədə də çox önəmli işlər görülür. Yəni sahibkarlığın inkişaf fondu tərəfindən mə bir rəqəmi sizin diqqətinizə çatdırım. İndiyəcən ümmi dəyəri 5.2 milyard manat olan ə 2.3 milyard manatlıq gözəçli kredit verilmişdir. Bu gün gözəçli kreditlərdən 36 minlərdən çox demək sahibkarlıq subyektləri bəhrələnmişdilər ki, nəticədə 166 minlərdən çox iş yeri açılmışdır. Təkcə bu ilin demək 6 ayında açılan sənaye parkları və sənaye məhəllələrində 78 rezidentdən e, qeydiyyata alınır və o 78 rezidentdən 35-i e, artıq fəaliyyət göstərir. Onlar ə istehsal prosesini qurmuşlar və bunun nəticəsində məhsul buraxılışı həyata keçirilir və ixracı təmin olunur və burada da 11 minindən çox ə, demək iş yeri yaradılmışdır. Eyni zamanda bilirsiniz ki, bayaq sizin verilişdə də bu qeyd olundu. İnvestisiya təşviqi mexanizmi var. 2016-cı ildən bu mexanizm fəaliyyət göstərir və məhz ə, bu mexanizmin fəaliyyəti nəticəsində 300-dən çox ə, demək sahibkarlıq subyektinə 400-ə qədər, 400-dən bir qədər artıq ə, investisiya təşviqi ə, demək sənədi verilmişdir və onlar bu mexanizmdən bəhrələnmişdilər ki, nəticədə harda 16 mindən çox ə, iş yeri açılmışdır. Yəni bütün bu qeyd etdiyim məsələlər, yəni həm xarici investisiyalarla bağlı, həm daxili yerli ə, demək ə, investisiya mühitünün təkmilləşməsi ilə bağlı ə, tədbirlər sözsüz ki, Azərbaycan bir investisiya məkanı kimi cəlbediciliyin artılmasına xidmət edir. Ümməlim, Azərbaycanda problemli kreditlərin həlli və sosial paket, sosial sfera vasitəsilə iqtisadi inkişafın stimullaşdırılması siyasəti həyata keçirilir. Bu nə qədər önəmli faktordur. Xüsusilə ki, sosial ə, paketlə bağlı mən artıq qeyd elədim ə, və ə, bu istiqamətdə atılmış vacib tədbirlərdən biri də, vacib addımlardan biri də məsəl problemli kreditlərlə bağlı cənab prezidentin ə, demək 28 fevral tarixli 551 nömrəli fərmanı idi. Ə, təsəvvür eləyin ki, bu fərmanın ə icrası nəşrəsində artıq maliyyə nazirliyi ilə maliyyə bazarlarının nəzarət palatasının bilgi fəaliyyətində əməkdaşlığı nəşrəsində 629 milyon ə, manatlıq bir vəsait əhaliyə kompensasiya olunmuşdur. Bu ümmlüykdə 8 trunş çərçivəsində təmin edilmişdir. Sözsüz ki, bu vəsaitin bir hissəsi birbaşa əhaliyə çatmışdır. Bir hissəsi isə onların borclarının, yəni ki, bağlanmasına sərf olunmuşdur. Harda-sə burda 50-50 faiz yarı-yarı bir nisbət var. Ə bundan başqa çox vacib olan məsələni mən vurğulamaq istəyirəm. Ardasa demək böyük həcmdə bu sahədə yığılmış dəbbə pulları, cərmələr, bunlar var idi. Hansı ki, bunlar 126 milyondan çox vəsaitdir. Və sözsüz ki, belədiya 242 milyon manatlıq bir vəsait malikləra bank və kredit təşkilatlarına təmin edilmişdir. Əməm çox sağ olun. Mən təşəkkür edirəm sizə vaxt ayırdığınız, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın bugünkü qonağı Azərbaycanın birinci evitsi prezidentinin köməkçisi Əmin Hüseynov idi. Biz ayrılan vaxt burada başa çatır. Sizinlə sağollaşıırıq. Sağ olun. Növbəti iqtisadiyyat xəbərlərində görüşənədək. Salamat qalın.